Day da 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 da. Hey günde bir de yurtdayam, mekandayam. Bugün ay hey bugün Hüseyin'li için toy nişandayam. Bugün ele bir Bakı'da yok Lənkərandayam. Sen deme beyt alıştı ya. Bundan hiç olmamıştı ya. Sen deme beyt alıştı ya. Bundan hiç olmamıştı ya. Sen deme beyt alıştı ya. Bundan hiç olmamıştı ya. Sen deme beyt alıştı ya. Bundan hiç olmamıştı ya. Sen deme beyt alıştı ya. Bundan hiç olmamıştı ya. Hüseyin Əli Lənkərandı məskənim. Sən elə oğul sanki tapılmazsan. Bir gün görüm oğlu var deyim sən onu. Allah saxlamışdı ya. Allah saxlamışdı ya. Hala sən demə beyt alışdı ya. Bundan heç olmamışdı ya. Məclisi meyxana rəng bə rəng gəlir. Məclisi meyxana rəng bə rəng gəlir. Adam var ki bək gedir ama lənk gəlir. Bayaqdandan niz vesli zəng gəlir. Ağzı sağ olmamışdı ya. Bundan heç olmamışdı ya. Şair tanıyıp bu dostların qardaşı. Ulan tanıyıp bizim beyin qardaşı. Hayhan kimi onun dostun sirdaşı. Hayhan hələ açmayıp paçkanın başı. Hayhan hələ açmayıp paçkanın başı. Bir de gördün qızışdı ya. Bir de gördün kızıştı ya. Ama sen deme beyt alıştı ya. Bizde kardeş pive boska boska var. Hele bir tane de açtım teze toska var. Başım çıkmıyor kim dese paska var. Kanallarım karıştı ya. Bundan hiç olmamıştı ya. Özümü salma yine ziyana. Su gedişle gideceksen hayana. Ay Rüfet o elliliği at bu yana. Birden elbe yapıştı ya. Ben deme beyt yaxşı deyir bal əli toskasıyla. Şair yazır şeyrini ruskasıyla. İşin yoktu Ayhan'ın paçkasıyla. Kırağdır tanıştı ya. Kırağdır tanıştı ya. Sen deme beyt alıştı ya. Kimdirse düz kardeşimizdir bizim. Qəlbi təmiz qardaşımızdır bizim. Nurlan əziz qardaşımızdır bizim. Bizlə şirin danışdı ya. Bizlə şirin danışdı ya. Sən demə beyt alış. Sən söhbətin düzəməlli gəldi. Laşından Orxana təsəlli gəldi. O boyda Nurlan dedin əlli gəldi. Alabı qəfi quruşdu ya. Alabı qəfi quruşdu ya. Var ki rəqibi ilə bacarmır. Heç sağlam rəqabət də aparmır. Bu rüfətin problemi qutarmır. Gəzir quşluya quşluya. Gəzir quşluya quşluya. Sağ ol bizim qeydimizə qalarsan. Orxan bütün aləmə səs salarsan. Nurlan yüz gedəndə yüzlü alarsan. Bu yolda altmışdı ya. Bu yolda altmışdı ya. Bundan hiç olmamıştı ya. Sen deme beyt alıştı ya. Gəlib talış toyunda sevinmişsən. Sen güya bal məni bəyənmişsən. O şalvarı darnışın giyinmişsən. Elə bildim tumuşdu ya. Həl dostlar xoşdur ki rəsxoda düşün. Dostlar üçün xoşdur ki rəsxoda düşün. Yavaş yavaş meyxanamız xoda düşün. Talış alqış edəndə iş xoda düşün.
Lasın değilsen masallı ya da düşün. Bu uje partta işti ya. Bu da uje partta işti ya. Sen deme beyt alıştı ya. Lümanet olmamıştı ya. Nesimi de biri Akşeron'da. Cinayet aktarıştı ya. Cinayet aktarıştı ya. Lezzet eyliyir bugünkü meydan. Sen Laçın hakkında verirsen eylem. Sebebi vardı çünkü Laçın'da Orhan. Talışlar da vırıştı ya. Talışlar da vırıştı ya. Her şair bilen meyhananın maraqlı. Her Bakılı talış ya Qarabağ. Bal oğlan de Ramiqin oğlu. Orada 200 alıştı ya. 100 dolar da çalıştı ya. Həvəsi həmşə həvəskardır. Bal oğlan hər şairə dollar verir. Manat yoxdur avuçdur ya. Manat yoxdur avuçdur. Dostlar ilə eyliyir iftihar. Dostların əlində olar ixtiyar. Masallı da bizə fəxir iftihar. Masallı da haltum polis var. Masallı da bir haltum polis var. Səliqə asayişdir ya. İşi gücü asayişdi ya. Aa, sen uyandı dinen ben de uyandı. Esas odur ki oluq duydu nişanda. Mən qaqaş bozulmuşam rəngaranda. Üzüm qırış qırışdi ya. Üzüm qırış qırışdi ya. Hem yazı da dostumdu sevdaşımdı. Hamısı mənim illərdi yoldaşımdı. Fəxi 808 də qardaşımdı. 808 fəxi qardaşımdı. Ne var ne yok soruştu ya. Ne var ne yok soruştu ya. Aa, ben dostum toyuna gelip sevinirim. Kasıp adamım, kasıp bağlar giyinirim. Hazır ait, ben kardeşim sürünürüm. Ay hazır ait, ben rüfet sürünürüm. Sizinki yaşayıştı ya. Sizinki yaşayıştı ya. Herden deyin gülmeli bir kolları. Dostlar sevinir raslı bel kolları. Bu şey hamı xərcləyir dolları. Düşür bir altımışdı ya. Ağa düşür bir altımışdı ya. Qaqaşlardan həyat gəlirsən çün. Dollar dedim babat gəlirsən çün. Manat dedim manat gəlirsən çün. Sevalutnu satışdı ya. Cahan keşində əntiqə planı var. Balaxanı tək gözəl yurdu məkanı var. Dolların gəlməyinin sənə ziyanı var. Toy qabağı naxışdı ya. Toy qabağı naxışdı ya. Şayet etmez nere hayatına. Adam var ki tez düşürdü atına. Adam var ki tez düşürdü hayatın. Sen hiç ne bildiğin uzbatınla. Hiç ne bildiğin pulun uzbatınla. Küsenler de barıştı ya. Küsenler de barıştı ya. Ben sana parmak ediyorum beynimi. Söz diyen de atma cinan sinibi. Toy kurtardı rüfet değiş aynı bi. Ahırda yır yığışdı ya. Ahırda yır yığışdı ya. Şairlerin vardı güzel avazı. Elemedi dostlar buna itiraz. Sedereye gelen günler niyazı. Sedereye gelen günler niyazı. Ticaret açılıştı ya. Ticaret açılıştı ya. Thank you.
tutmuşsun, əzəb gözəl qafiyə tutmuşsun, polis ibişin adını unutmuşsun. Asobi çağırışdı ya, bu məndən çağırışdı ya. Hə, Nəsimi qaysın hər zaman gözdəsin, qardaşların hamısın bir-bir izdəsin. Nəsimi qaysın hər zaman gözdəsin, qardaşların hamısın bir-bir izdəsin. İlhamın haqqında nə qədər sözlüsün, yenə qardaşıma xoşdu ya. Yenə qardaşıma xoşdu ya. Arzunu istəklərin öş demirsiz, toydakı dəstəklərin öş demirsiz, beton zavod beylərin öş demirsiz. 20 kub uduşdu ya, 20 kub uduşdu ya. Kırıştı ya, bütün kırış kırıştı ya. Ay şair sözde dostları şad eləyinə, hamısını tədqəndən azad eləyinə. 062 ilkini yad eləyinə, 062 ilkini yad eləyinə. Özü de yerazga kaçtı ya, özü de yerazga kaçtı ya. Arslan ömrümü bana vermişsen, sen diye sen 150 ile sürmüşsen. Belki nenemi yok babamı görmüşsen, alana boyda kalmıştı ya. Aa, kaynatası kimdi düştüm marağa, kaynatası kimdi düştüm marağa. Ağıl məmi çağır günan qabağa, ağıl əmini çağır günan qabağa. Merdanla xeyyam da gələr bu dağa, merdanla xeyyam da gələr bu dağa. Gözlərimiz baxışdı ya, gözlərimiz baxışdı ya. Gör bu məclisdə ad edeyim gəlir, dostları xoş sözlə şad edeyim gəlir. Şəkəri də Yunisi də yad edeyim gəlir. Bu zəkbot da uduşdu ya, bu zəkbot da uduşdu ya. Tapıq vurmasın dili, həm sənəti olsun həm də dəhsili. Düyün Niyazinin dostu Şamili, bu onun adına çıxışdı ya, bu onun adına çıxışdı ya. Hey, çaşa məndən şirin kəlam deyərsən, çaşa məndən şirin kəlam deyərsən. Hey, əgər əlbə düşsə məğam deyərsən, Namiq qardaşıma salam deyərsən. Baxışı da şir baxışdı ya, ey baxışı da şir baxışdı ya. Sən də nə beyt alışdı ya, sən də nə beyt alışdı ya. Hər zaurun da vardı şanı şöhrəti, sözümüzə dostlar verəcək qüvvəti. Bir də düşün biznesmen ayəti, kasıbçılıq soğuşdu ya, kasıbçılıq soğuşdu ya. Sən də nə beyt alışdı ya, bundan heç olmamışdı ya. Allah Hüseyin Əli talışdı ya, bundan heç olmamışdı ya. Dostlarımı yadımdan, söz öyrənmişəm axı ustadımdan. Gərək Tunarın adını deyim adımla, Tunar bizim qaqaşdı ya, Tunar bizim qaqaşdı ya. Sən də deyim belə deyinəm meyxana, mərhələ mərhələ deyinəm meyxana. Ülvi üçün elə deyinəm meyxana, xoş təsir bağışdı ya, xoş təsir bağışdı ya. Sən demə beyt alışdı ya, bundan heç olmamışdı ya. Hey dostlarımız biz üçün ali dəyərdi, şairin kişinin sözlü kəsərdi. Əsas şairin sözündə kəsərdi. Dostumuz 999 şəkərdi, 999 şəkərdi. Nə
ömrüye bak nakıştı ya. Ben ömrüye bak nakıştı ya. Ağlam ne olanda imkan diye. Ağlam ne olanda imkan diye. Kardeşi zavru da hamıtan diye. Kardeşi zavru da hamıtan diye. Nefesi olar dostları kurban diye. En azı bir de camıştı ya. En azı bir de camıştı. Kardan gözleyir iki oğlanı. Neşti mühürsüz değerli insanı. Neşti mühürsüz iki değerli insan. Bayağıdan dinir fəxini Orxanı. Hüce bu rüfet kımıştı ya. Hüce bu rüfet kımıştı ya. Dostlarımız eylediler şad günü. İnsanlar hoş değiller abad günü. Vüsal 710'un da ad günü. Toyad gününe kavuştu ya. Toyad gününe kavuştu ya. Ben sevirem lənkaran da günvanı. Ben sevirem lənkaran da günvanı. Üfədin yaxşılara qurban durcanı. Bəlkə tanışsan söyün başın yanı. Lişni səni kımışdı ya. Lişni səni kımışdı. Tehlikelerden nüfes soğuşarsan 3-9 kimdedir soruşarsan 3-9 kimdedir soruşarsan maşın alsın elçinden danışarsan maşın alsın elçinden danışarsan serf eleyen satıştı ya serf eleyen satıştı ya sen deme bey talıştı ya sen deme bey talıştı ya bana ne solmamıştı ya. Adından yekünün aşağı. Toyda olmayanların da adını demiş ya bilsen. Yaxşı diye.